Salam, hər vaxtınız xeyir olsun. Bugün mən sizə 9-cu sinif buraxılış imtahanına hazırlaşan şagirdlərimiz üçün dördbucaqlılar mövzu izahını çəkirəm. Əvvəlki mövzu izahlarda olacaq. Hal-hazırda dördbucaqlılardan başlayıram. Deməli, dördbucaqlılar nədir? Dördbucaqlının 4 tərəfi və 4 təpə nöqtəsi var. Yəni, ixtiyari bir dördbucaqlı götürsək, şəklə baxsaq, burada 4 tərəfi və 4 təpə nöqtəsi. Tərəflər, məsələn, burası tutaq ki, A olsun, B, C, D. A, B, C, D mənim tərəflərimdir. Və yaxud da oxusam A, B tərəfi, B, C tərəfi, A, D tərəfi, C, D tərəfi. Və təpə nöqtələrdə, məsələn, A təpə nöqtəsi buradır, B təpə nöqtəsi, C təpə nöqtəsi və D təpə nöqtəsi. Perimetr deyən zaman biz ümumiyyətlə ixtiyarı bir dördbucaqlı olsun, yəni ixtiyari bir fiqurun perimetrini tapanda tərəflərini cəmləyirik. Ona görə də perimetrini tapanda tərəfləri cəmlənir. Gəlirik növbəti daxili bucaqlar. Daxili bucaqlarının cəmi 360 dərəcəyə bərabərdir. Daxili bucaqlar harada yerləşir? İçəridə. Alfa, beta, gamma, fi bucağı. Yəni bunlar daxili bucaqlardır. Bizə 3 daxili bucağını verib birini soruşanda cəmləyirik 360 dərəcədən çıxırıq. Xarici bucaqların cəmi də 360 dərəcəyə bərabərdir. Məsələn, baxın, Y xarici bucaq. Betanın qonşusu Y-dir. Fi'nin qonşusu T'dir. Yəni bu T xarici bucaqdır. X xarici bucaqdır. Y xarici bucaqdır. Z xarici bucaqdır. Yəni xarici bucaqların cəmi də 360 dərəcəyə bərabərdir. Dördbucaqlının tərəflərinin orta nöqtələrini birləşdirdikdə, baxın, diqqətlə baxın, paraleqrama alınır. Yəni, ixtiyari bir dördbucaqlı, hər hansı bir dördbucaqlının tərəflərinin orta nöqtələrini birləşdirib, baxın, M, N, F, Y. Burada bir dördbucaqlı alınıb, düzdür? O paraleqram adlanır. Yəni, bizdən alınan o paraleqramın perimetrini istəyəndə, baxın, yazıb burada. Perimetr M, N, F, Y-ni soruşanda bizdən deyir ki, həmin o dördbucaqlının diaqonalı ki var, A, C və B-dir. Onları toplayırsan. Əgər mən, baxın, bir də deyirəm, əgər mən ixtiyari bir dördbucaqlının orta nöqtəsini birləşdirmişəm, orada bir M, N, F, Y paraleqramı alınıb, düzdür? Və onun məndən perimetrini soruşanda mənə verilən bu dördbucaqlının AC diaqonalı ki var, bir də BD diaqonalı ki var. Onları mən cəmləsəm, mən bu M, N, F, Y paraleqramının perimetrini tapmış oluram. Və eyni zamanda məndən M, N, F, Y-nin sahəsini soruşsa, yəni alınan bu paraleqramın məndən sahəsini soruşsa, mən ümumi fiqur ABCD var dördbucaqlı. Onun sahəsini tapıb 2-yə bölsəm, M, N, F, Y-nin sahəsini tapmış oluram. Baxın, belə. Gəlirik sonra paraleqram. Paraleqram nə idi? Paraleqram qarşı tərəfləri paralel olan dördbucaqlı dedik. Baxın, bu BC tərəfi AD tərəfinə paraleldir. Eyni zamanda AB tərəfi CD tərəfinə paraleldir. Onda biz deyirik ki, bu paraleqramdır. Paraleqramın qarşı bucaqları bərabərdir. Baxın, A bucağı C bucağına bərabərdir. Məsələn, A bucağı 70 dərəcə olsa, onda deyəcək ki, C bucağı da 70 dərəcədir. Və baxırıq, B bucağı da nədirsə, D bucağı da həmin dərəcəni alır. Məsələn, burada A bucağı 70 dərəcədirsə, B bucağı olacaq 180-dən 70 çıxırıq 110. Bir tərəfə bitişik bucaqların cəmi 180-dir. Bir sözlə, iti bucaqla kör bucağın cəmi 180-i verir. Baxın, bu 70 dərəcə isə onda B bucağı 110 olur. Onda D bucağına da mən 110 dərəcə deməliyəm. Çünki paraleqramın qaydasından bilirik ki, qarşı-qarşıya dayanan bucaqlar bir-birinə bərabərdir. Sonra gəlirik, perimetrdə bilirik ki, AD adısa BC'də A'dır, qarşı-qarşıya dayanan tərəflər bərabərdir. DC B isə AB'də B'dir. O zaman biz perimetrini tapanda 2 vurulsun A plus B və yaxud da 2 dənə A, 2 dənə B-ni cəmləyirik. Gəldik, paraleqramın diaqonalları kəsişmə nöqtəsində yarıya bölünür. Bəli, baxın, 2 dənə diaqonal var. 2 dənə diaqonal 4 dənə bərabər sahə yaradır. Məsələn, bir sahəmizi 10 versə, mən bütöv paraleqramın sahəsini tapmaq üçün hamısına 10 yazıram. Onda deyirəm ki, bütöv paraleqramın sahəsi 40-dır.
Deməli belə bir şey yazırıq bura. Paralelogramın bir diaqonalı iki bərabər sahəyə ayırır. Bir də diaqonalını çəksə, onda 2 dənə bərabər sahə olacaq. Məsələn, bura 30-dursa, onda burada 30 deyəcəksən. Ümumi 60-dır. Amma ikisini də çəksələr, baxın bu şəkildəki kimi, onu 4 dənə bərabər sahəyə ayırır. Yəni bir sözlə paralelogramın bir diaqonalı 2 bərabər sahəyə ayırır. 2 diaqonalı 4 bərabər sahəyə ayırır. Paralelogramın diaqonalları və tərəfləri arasındakı aşağıdakı münasibət doğrudur. Baxın, bu düsturu əzbərləyəcəksiniz. Çünki diaqonallar və tərəflər veriləndə bu düstur mütləqi çox istifadə olunur. Paralelogramın iki hündürlüyü var və aşağıdakı düstur doğrudur. Bəli, bir tərəfli və ona çəkilən hündürlüyün hasili bu olur sahə, bu sahədir və yenə digər tərəf və ona çəkilən hündürlüyü bu olur paralelogramın sahəsi. Yəni S bərabərdir A vur H-a, bir də S bərabərdir B vur HB. Gəldik romba. Bütün tərəfləri bərabər olan paralelograma romb deyilir. Rombun bütün tərəfləri bərabərdir. Eyni zamanda paralelogramda dediyimiz qaydalar kimi A bucağı C bucağına bərabərdir. Yəni qarşı-qarşıya dayanan bucaqlar bərabərdir. Burana 20 dərəcə versə, burada 20 deyəcəksən. Bu B bucağı nə qədərsə, D bucağı da o qədərdir. Yəni A bucağı 20 dərəcədirsə, B bucağının payına 180-dən 20 çıxırıq, 160 düşür. Çünki iti ilə körün cəmi 180-dir. Bir tərəfə bitişik bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Onda D bucağı da 160 dərəcə olacaq. Çünki qarşı-qarşıya dayanan bucaqlar bir-birinə bərabərdir. Sonra perimetri 4 tərəfinin cəmidir, bunu bilirik buradan. Və rombun diaqonalları perpendikulyardır. Baxın, bu qaydalara çox fikir verin, fərqlərini bilin. Rombun diaqonalları perpendikulyardır. Yəni, diaqonallarını çəkən zaman sizə orada qeyd verməsə də, siz özünüz o perpendikulyarlıq şərtini qeyd eləməlisiniz. Yəni, baxın, belə bütöv qeyd eləyə bilərik. Yəni, rombun diaqonalları perpendikulyardır və kəsişmə nöqtəsində yarıya bölünür. Baxın, burada BO bərabərdir OD yazıb. Baxın, BO, buradan silirəm. Yəni, bu diaqonala bərabər. Yəni, BD-ni mənə 10 versə, bura 5 deyəcəm, burada 5 deyəcəm. Eyni zamanda A10-da OC bərabərdir. Yəni, deyirik, diaqonallar kəsişmə nöqtəsində yarıya bölünür. Onda BD 10-dursa 5-5 bölünür. Nümunə olaraq verdim. AC məsələn 8-dirsə 4-4 deyəcəksən bura. Yəni, bir sözlə, rombun diaqonalları kəsişmə nöqtəsində yarıya bölünür. Diaqonalları perpendikulyardır. Bir də və onun diaqonalları 4 bərabər sahəyə eyni paralelogramda olduğu kimi bir diaqonalı, 2 dənə diaqonalı 4 dənə bərabər sahəyə ayırır. Amma bir dənəsini çəksəydim, onda S bura deyərdim, S bura deyərdim. 2 dənə bərabər sahəyə ayırardı. Gəlirik, indi rombun diaqonalları onun bucaqlarının təmböləndir. Bəli, rombun diaqonalları, məsələn, mən rombun diaqonalını çəkmişəmsə, tutaq ki, bu A bucağı adlandıraq. Bu A bucağın 80 dərəcə veribsə, onda mən deyəcəm ki, bura 40, bura 40-dır. Avtomatik olaraq mən bunu özüm qeyd eləməliyəm. Çünki bilməliyəm ki, qaydanı rombun diaqonalları onun bucağının təmböləndir. Bu qayda kvadratda da var. Orada da deyəcək bu qaydanı. Deməli, rombun diaqonalları onun bucağının təmböləndir. Rombun diaqonalları perpendikulyardır. Kəsişmə nöqtəsində yarıya bölünür. Bir də tərəflə diaqonallar arasında əlaqə düsturu var. Baxın, paralelogramda tərəflə diaqonal arasında əlaqə düsturu bu idi. Düzdür? Amma romda, çünki bir dənə tərəf var axı, bütün tərəfləri eyni boydadır. Ona görə D1 kvadrat üstə gəlir D2 kvadrat bərabərdir 4A kvadratı. Rombun daxilinə çevrə çəkmək olar. Əgər rombun daxilinə mən çevrə çəkmişəmsə, deyəcəyim ki, kiçik yer bərabərdir hündürlüyün yarısı. Yəni, mənim hündürlüyüm 2 dənə radius boyda olacaq. Bu əlaqə düsturunu da unutmayın. Gəldik düz bucaqlıya. Düz bucaqlı, bütün bucaqları düz bucaq olan paralelograma deyim. Bütün bucaqları 90 dərəcədir. Uzunluğu A, uzun hissə A, eni də B-dir. Və perimetrini də bilirik də 2 vurulsun A plus B-dir. Düz bucaqlının da diaqonalları kəsişmə nöqtəsində yarıya bölünür. Amma burada bir şey var. Burada diaqonallar bir-birinə bərabərdir. Yəni AC diaqonalı
BD diaqonalına bərabərdir. Yəni AC neçədirsə, BD də həmən qiyməti alır. Məsələn, AC diaqonalı olsa 20, deyəcək ki, BD diaqonalda 20-dir və kəsişmə nöqtəsində yarıya bölünür. Məsələn, AC 20-dirsə, onda deyəcəm, bura 10-dur, burada 10-dur. Eyni zamanda BO da 10-dur, OD də 10-dur. Yəni, burada fərqlərinə fikir verin. Diaqonallar bərabərdir bir-birinə. Məsələn, biz ROM-da dedik ki, diaqonallar AC də ayrı idi, BD də ayrıdır, düzdür. Amma demədik orada diaqonallar bərabərdir. Amma biz düzbucaqlıda deyirik ki, diaqonallar bir-birinə bərabərdir. Onsuz da kəsişmə nöqtəsində hamısı yarıya bölünür. Və sahələr burada da 4 bərabər hissəyə bölünür. Baxın. Məsələn, bir sahəni 30 versə, onu deyəcəm ki, bu da 30-dur, bu da 30-dur, eyni zamanda bu da 30-dur. Yəni, bütöv olaraq sahə olacaq 120. Amma bir dənə diaqonal çəksə, deyəcəm onda S, 2 dənə bərabər sahəyə bölür. Amma ikisini də çəkibsə, 4 dənə bərabər sahəyə bölünür. Rombun, daha doğrusu, düzbucaqlının diaqonalı və tərəfləri arasında belə bir münasibət var. Baxın, düzbucaqlının bu diaqonalıdır, düzdür, D. Bu da 90 dərəcədir. Bu da A hissəsidir, yəni uzunluğu, bu da B-dir. Onda mən Pifaqor teoremini tətbiq edə bilərəm bura. Diaqonalın kvadratı bərabərdir. Bura D-dir də bu. A-nın kvadratı, yəni bura Pifaqor teoremi. Üstəgəl B-nin kvadratı. Bunu yaza bilərəm. Düzbucaqlının xaricinə çevrə çəkmək olar. Düzbucaqlının, yəni çevrə hardadır? Biz sualı çevrəyə veririk. Çevrə hardadır? Düzbucaqlının xaricində, yəni böyük R. Böyük R tapanda, o elə baxın, bu deyək ki, diametrin yarısıdır da. D bölünsün ki, yəni diaqonal burada olurdu. O diaqonalı tapıb yarıya bölürsünüz. Kvadrat. Bütün bucaqlar düz bucaq olan romba kvadrat idi. Gəlin baxaq kvadrata. Kvadrat da eyni düz bucaqda olduğu kimi bütün bucaqları 90 dərəcədir. Kvadratın bütün tərəfləri bərabərdir. Hamısı eyni boydadır. Perimetrdə bilirik ki, 4 tərəfinin cəmidir. Burada da diaqonallar bərabərdir. Baxın, eyni düzbucaqlıda dediyimiz kimi düzbucaqlının da diaqonalları bir-birinə bərabərdir. Kvadratın da diaqonalları bir-birinə bərabərdir. Yəni, siz fərqləri belə qoyun qarşıya ki, məsələn, kvadratda və düzbucaqlıda diaqonallar bərabərdir. Kvadratda diaqonallar, kvadratla romda diaqonallar 90 dərəcə altında kəsişir. Kvadratla romda diaqonal bucağın tənbölənidir. Bu fərqləri ayırın ki, çünki məsələ həllərində sizə yəni çox kömək olacaq bu şərtləri əlavə etməkdə, şərt daxil etməkdə, özümüzdən bizə deyilmədikdə belə biz o qaydaları ora tətbiq etməliyik. Deməli, kvadratın diaqonalları bərabərdir. Bəli, düzbucaqlıda olduğu kimi, perpendikulyardır rombda olduğu kimi və kəsişmə nöqtəsində yarıya bölünür. Hamısında kəsişmə nöqtəsində yarıya bölünür. Bir də bucağın tənböləndir. Yəni, məsələn, A bucağı bura 45-45 yazırıq. Çünki bucağın tənbölənləridir. Eyni rombda olduğu kimi, rombda da diaqonal bucağın tənbölənidir. Və burada da sahələr 4 bərabər hissəyə bölünür. 2 diaqonal 4 bərabər hissəyə ayırır. Bir dənə diaqonal olsaydı, 2 dənə bərabər sahəyə ayırardı. Gəldik. Deməli, kvadratın diaqonalı A kökdə 2. Bu nə deməkdir? Bu necə olur? Baxın. Kvadratı mən çəkirəm. Bütün tərəfləri eyni A yazdım. Düzdür. Bu da 90-dır. Hamısı 90-dır. İndi mən buradan bir diaqonal çəkirəmsə, mən bu diaqonalı tapmaq üçün Pifaqor teoremi ilə yazıram. A-nın kvadratı üstə gəl A-nın kvadratı bərabərdir D-nin kvadratına. Buradan D kvadrat bərabər olur 2 dənə A kvadratına. Buradan D-ni tapanda da A çıxır və 2 kökün altında qalır. Yəni, diaqonal olur A kökdəki. Yəni, bizim diaqonal bizə kvadratın tərəfini verərsə, məsələn, tərəfini verəcək A bərabərdir 7. Diaqonalını soruşarsa, deyəcək ki, 7 kökdə 2 eyni düsturu tətbiq edirik. Yəni, buradan əmələ gəlir. Sonra, kvadratın xaricinə çevrə çəkmək olar. Çevrədən sual verilir, yəni çevrəyə. Çevrə hardadır? Kvadratın xaricində, yəni onda böyük yerdən istifadə edirik. Böyük yer A bölünsün, kökdə 2, yəni A kökdə 2 bölünsün ki, əslində bunu belə yazırıq, sonradan məxrəc irrasionaldan azad olunanda gəlib çıxır bura. Yəni, böyük yer tapılanda A bölünsün kökdə 2 düsturundan istifadə edirik. Çünki məsələ həllərində çox istifadə olunur. Diqqətli olun. Ümumiyyətlə, biz sualı necə veririk? Çevrəyə veririk. Çevrə hardadır? Xaricdə. Deməli ki, böyük yerdən istifadə edirəm.
İndi bu şəklə baxın, kvadratın daxilinə çevrə çəkilib. Çevrə hardadır? Kvadratın daxilində. Deməli, mən kiçik R-dən istifadə edəcəm. Kiçik R-in düsturu da A bölünsün 2-dir. A nədir? Tərəfdir. Tərəfim məsələn 10-dursa, radiusum 5 olacaq mənim. Bu belə. Gəldik trapeziyaya. Yalnız iki qarşı tərəf paralel olan dördbucaqlıya trapeziya deyilir. Trapeziya, bəli, BC tərəfi AD tərəfinə paraleldir. Amma AB CD-yə paralel deyil, ona görə bu işarə yazılıb burada. İndi burada AD və BC oturacaqlardır. AD burada böyük oturacaqdır. BC kiçik oturacaqdır. Trapeziyanın deyir, yan tərəflərə bitişik bucaqların cəmi 180-dir. Yəni, baxın, A bucağı ilə B bucağı yan tərəfə bitişik bucaqlardır. Yəni, biri itidir, biri kördür. İtik bucaqla kör bucağın cəmi 180 dərəcəyə bərabərdir. Bura 60 dərəcə olsa, onda deyəcəksiniz ki, B bucağı 120 dərəcədir. Gəldik. Dördbucaqlının daxili bucaqlarının cəmi bilirik ki 360 dərəcəyə bərabərdir. Yəni A bucağı ilə B bucağı iti ilə körün cəmi 180-dir. C bucağı ilə D bucağı da eyni zamanda iti ilə kördür 180-dir. Bir sözlə daxili bucaqların cəmi 360 dərəcəyə bərabərdir. İndi gəldik. Trapeziyanın orta xətti oturacağına paraleldir və oturacaqları cəminin yarısına bərabərdir. Bəli, trapeziyanın məndən orta xəttini soruşarsa, onda oturacaqların toplayacağım, böləcəm 2-yə, deyəcəm orta xətti. Məsələn, oturacağım verəcək 10, kiçik oturacağı verəcək 4, deyəcək orta xəttini tapın. Deyəcəksiniz ki, 10 üstə gəl 4 bölünsün 2, olacaq mənim M-in orta xəttim 7. Bu belə. Gəlirik nəyə? Bu qaydaya. Deməli, fikir veririk bura. Deyir ki, burada M-in orta xətti, baxın, işarələrdən də məlumdur. Sözündə deməsə belə, buradan bilirik ki, bu xətti qoymaqla, yəni yarıya bölünüb, eyni zamanda CD tərəfi də yarıya bölünüb. Onda deməli, M-in orta xətti burada. İndi deyir ki, MY, əgər M-in orta xətti olarsa, MY bərabərdir FN-ə. O da bərabərdir BC-nin yarısına. Yəni, bu qaydanı öyrənməlisiniz. Bu qayda bizim məsələlərimizdə, yəni bütün qaydalar tətbiq olunur. Yəni bunu belə ayırırıq, belə öyrənirik ki, qaydanı. Baxın, baxıram ki, M-in orta xətti. Qayda nə deyir? M-in orta xətti düzdür və deyir ki, orta xətt isə M-dən Y-yə qədər olan məsafə F-dən N-ə qədər olan məsafəyə bərabərdir və onu tapmaq istəyirsənsə deyir, BC-ni 2-yə böləsən. Məsələn, BC olacaq 10, deyəcəksən ki, onun yarısı 5, deyəsən burada 5-dir, burada 5-dir. Bu belə. Sonra deyir ki, YF-i tapmaq istəyirsənsə, bu orta hissdə qalan parçanın uzunluğunu tapmaq istəyirsənsə, deyir, böyük oturacaqdan kiçik oturacağı çıxıb yarıya böləcəksən. Başa düşdünüz necə? Yəni, mən ortadakı hissəni, bu YF parçasını tapmaq istəyirəmsə, yəni diaqonallar arasında qalan parça var, buranı tapmaq istəyirəmsə, onda böyük oturacaqdan kiçik oturacağı çıxıb 2-yə böləcəm. Bu belə. Gəldik bura. Bu qaydaya fikir verək. Baxın, bura baxın. Burada mən nəyi öyrənirəm? Deyir ki, PQ AD-yə və BC-yə paraleldir. Onu bildik. Paralellik şərtini verib. Və mənə buna harmonik ortada deyirlər. PQ bərabərdir 2AB bölünsün A plus B. Bunu necə yadımızda saxlayırıq? Baxın. Diaqonallar kəsişib, düzdür. AC diaqonalı, bir də BD diaqonalı var. Bunlar kəsişiblər və PQ də bunların ortasından keçir, düzdür. Və onda PQ parçasını mən tapmaq istəyirəmsə, onda bu düsturdan istifadə edəcəm. 2AB bölünsün, yəni A burada işarə olunub da böyük oturacaq, B balaca oturacaq. Bu düsturdan istifadə edəcəksən. Və eyni zamanda PO, tutaq ki, bura X-dırsa, burada X-dır. OQ-yə bərabərdir və o da bərabərdir PQ-nün yarısı. Yəni, sənə PQ-nü veribsə, sən bura 20 veribsə, bura 10 deyə bilərsən. Bu şəkildə, bu qaydanı belə tətbiq edirsən. Sonra baxırıq, bərabər yanlı trapeziya. Adından göründüyü kimi, yan tərəfləri bərabər olan trapeziyaya bərabər yanlı trapeziya deyirlər. Bəli, yan tərəfləri bərabərdir. Məsələn, bura 60 dərəcə olsa, deyəcəksin ki, burada 60 dərəcədir. Onda A bucağı 60-dırsa, B bucağının payına 120 dərəcə düşür. Çünki bir tərəfə bitişik bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Onda C bucağı da 120-dir. Çünki bərabər yanlı trapeziya olduğuna görə. Bərabər yanlı trapeziyanın diaqonalları bərabərdir. Baxın, bu qaydaları mütləq şəkildə yaxşı öyrənin. Bərabər yanlı trapeziyanın diaqonalları bərabərdir. Yəni, AC diaqonalı neçədirsə, BD diaqonalı da eyni qiymət alır. Eyni zamanda AO OD-yə bərabərdir. Baxın,
AO OD-yə bərabərdir. Sonra BO da OC-yə bərabərdir. Baxın, bu qaydaları öyrənin. Yəni, bərabər yanlı trapeziyada nədir? Diaqonallar bərabərdir. AC məsələn 20-dirsə, deyəcəksən ki, BD diaqonaldır 20-dir. O öz yerində. Sonra deyir ki, A-dan O-ya qədər olan məsafə O-dan D-yə qədər olan məsafə bərabərdir. Nə vaxt bərabərdir? Bərabər yanlı trapeziya olarsa, bu tərəf bərabərdir. Bir də BO OC-yə bərabərdir. Onda BO da OC-yə bərabərdir. Bərabər yanlı trapeziya olarsa. Sonra bərabər yanlı trapeziyanın diaqonalları perpendikulyar olarsa, hündürlük orta xəttə bərabərdir. Bu çox vacib qaydadır, çox vacib qaydadır. Bərabər yanlı trapeziyadırsa, əgər onun diaqonalları perpendikulyar veribsə və sən onda biləcəksən ki, sənin hündürlüyün, baxın, orta xəttə bərabərdir. Çünki səndən sahə soruşa bilər burada. Sahəni tapmaq üçün sən hündürlüyü, yəni orta xətti tapmaqla, orta xətt hündürlüyə bərabər olduğuna görə orta xətti hündürlüyə vuracaqsın. Sahə nə idi? Oturacaqların cəminin yarısı, orta xətt vurulsun hündürlük. Bu nədir? Orta xəttir də bu. Orta xətt. Orta xətti vurursan hündürlüyə. İndi sən, əgər sənin trapeziyanın bərabər yanlıdırsa və diaqonallar perpendikulyardırsa, sən bilirsən ki, orta xətt hündürlüyə bərabərdir. Bu qaydadan istifadə edərək sahəni tapa bilirsən. Tutaq ki, orta xətti tapdın 10, onu vuracaqsan, ona deyəsən sahə 100-dür. Bax belə. Sonra, bərabər yanlı trapeziyada, baxın, A-dan Y-yə qədər məsafə, F-dən D-yə qədər olan məsafəni tapmaq üçün, deyir, ümumi AD-dən, buradan bura qədər olan məsafədən, BC-ni çıxıb yarıya böləndə, sən bu hissələri tapırsan. Yəni, tutaq ki, məsələn, ümumini verib sənə, tutaq ki, 20, buranı verib sənə 4, düzdür? Ən yaxşı gəlin nümunə ilə göstərim. Məsələn, kiçik oturacağı verib 4, böyük oturacaq AD-ni verib 20. Mən bilirəm ki, buradan bura 4-dürsə, onda Y-dən F-ə qədər də 4-dür. Tez 4-ü yazdım bura. Ondan sonra bərabər yanlı olduğuna görə bu AY-nin F-dəyini tapmaq üçün 20-dən çıxıram 4-ü. Neçə elədir? 16. 16-nı da 2 yerə bölürəm bərabərdə axı. 8 olacaq. Baxın, belə tapırıq. Sonra da deyir ki, A-dan F-ə qədər olan məsafə, A-dan F-ə qədər nə qədərdir? 12-dir, düzdür. Y-dən D-yə qədər olan məsafə bərabərdir. Baxaq, Y-dən D-yə qədər 12, düzdür. Bir də deyir ki, o orta xəttə bərabərdir. Gəlin, yoxlayaq orta xətti də. 20 üstə gəl, deməli, 4 bölünsün 2. 24-ün yarısı 12, bəli, doğru deyir. Yəni, nümunə ilə daha da aydın oldu. İndi gəlirik. Burada nə deyir? Yalnız bərabər yanlı trapeziyanın xaricinə çevrə çəkmək olar. Yalnız bərabər bu qaydanı da əzbərləyin, lazım olacaq məsələlərində. Yalnız bərabər yanlı trapeziyanın xaricinə çevrə çəkmək olar. Düzbucaqlı trapeziya. Düzbucaqlı trapeziya deyərkən bu şəkli çəkirsiniz və eyni zamanda məsələ həllərində ümumiyyətlə çalışın buradan bir hündürlük endirin. Onda burada 90 deyəcəksiniz. Burada AB məsafəsi tutaq ki, bura x-dırsa, burada x olacaq. Eyni olacaq bunlar bir-birinə. Bir h endirsək bura. Yəni, mütləq bu hündürlüyü buradan çəkin ki, məsələdə bizə çox kömək olur. Yan tərəfi oturacağa perpendikulyar olan trapeziya düzbucaqlı trapeziya deyilir. A bucağı, B bucağı 90 dərəcə olur və C ilə D-nin cəmi 180. Dediyimiz kimi, iti bucaqla kör bucağın cəmi 180 dərəcəni verməli. Çünki burada ikisi 90-dır. Yerdə qalan C ilə D bucağının payına 180 dərəcə düşür. Düzbucaqlı trapeziyanın diaqonalları perpendikulyar olarsa, aşağıdakı münasibət doğrudur. Bu qaydanı öyrənməlisiniz. İndi, düzbucaqlı trapeziyadırsa, əgər diaqonalları perpendikulyardırsa, onda deyir ki, bu tərəfin kvadratı, yəni bu AB tərəfi, düz bucaq olan tərəf, buranın kvadratı bərabərdir. Oturacaqların hasili. Baxın, bayaq dedik ki, bərabər yanlı trapeziyanın diaqonalları perpendikulyar olanda hündürlük orta xəttə bərabər olur. O başqa qayda. Bir də var ki, düzbucaqlı trapeziyadırsa, onun diaqonalları perpendikulyar olarsa, belə bir qayda ortaya çıxır. Bu düz bucaq tərəf hissə olan var. Bu hissənin kvadratı bərabərdir. Baxın, buranın kvadratı bərabərdir. Oturacaqların hasili. Bunu da belə əzbərləyərsiniz. Vacib qaydalardan biridir. Hələ ki, 9-cu sinif, yəni buraxılış imtahanına hazırlaşan şagirdlərimiz üçün, yəni test topusu, güvən test topusunu, testlərini işləmək üçün
dördbucaqlara aid olan qaydaların hamısının izahını verdim. Sağ olun, hələlik.